Ağstafa çay hidroqovşağının sağ sahil kanalının təmizlənməsi zamanı işçi heyət lil arasında təhlükəli olan mərmini aşkar edib. Dərhal Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verilib. Təcili təxirəsalınma tibbi yardım stansiyasının Qazax regional məntəqəsinin hakim briqadası da əraziyə cəlb olunub. Anamanın əməliyyat qrupu əraziyə gələrək ilk əvvəl aşkar olunmuş mərmini əraziden uzaqlaşdırıblar. Daha sonra kinoloqun iştirakı ilə xüsusi it vasitəsilə ərazidə yoxlama aparılıb. İlk tapılan mərmidən 100 metrlik məsafədə daha bir mərmi aşkar olunub. Aşkar olan mərmilər zərərsizləşdirilməsi üçün Anamanın mərkəzi məhv etmə mərkəzinə aparılıb. Qeyd edək ki, mənbəyini Ermənistan ərazisində dağlardan götürən Ağstafa çayı uzun illər düşmənin mərmiləri ilə çirklənməyə məruz qalan çaylardan biridir. Hər il hidroqovşağın işçi heyəti ərazini təmizləyərkən müxtəlif üsullarla çay vasitəsilə plastik kütlələrə bağlanmış, eyni zamanda ağac lövhələrə bərkidilmiş, parlamamış mərmilər aşkar edirlər. Bu da Ermənistan ordusunun Azərbaycana ekoloji müharibəsinin davamı deməkdir. Namazov Bəhruz Rafiqoğlu, Anaman Evdometra qrupunun bölmə rəhbəri. Həmin ərazidə baxış zamanı bir ədəd 85 mm-lik top mərmisi tərəfimizdən aşkar olundu. Ətrafına əlavə baxış zamanı 300 kvadrat metr ətrafına ərazə baxış keçirildi və bir ədəd də əlavə olaraq 73 mm-lik PG-9 reaktiv qumbara əlavə aşkar olundu.